Rusiyanın Dövlət Enerji Nəhəngi Qazpromla sıx əlaqələri olan iş adamı Yuri Voronov Sankt-Peterburqda dəbdəbəli evində ölü tapılıb. Unikal xəbər verir ki, şəhər polisi 61 yaşlı Voronovun güllə yarasından öldüyünü deyib. Həyat yoldaşı Voronovun son vaxtlar şərikləri ilə problem yaşadığını və külli miqdarda pul itirdikdən sonra çox içməyə başladığını bildirib. Qeyd edək ki, Astra Shipping şirkətinin direktoru və Arktika regionunda Qazpromla işləyən Voronov son vaxtlar Rusiyanın enerji sənayesində müəmmalı şəkildə öldürülən 5-ci şəxsdir. Onun ölümü ilə bağlı cinayət işi açılıb.